Salam, hər vaxt xeyir olsun. Bu gün MHM 70 sınaq 11-ci sinif buraxılış imtahanına hazırlaşanlar üçün mövzu sınağı üçün suallarına baxacağıq. Birinci sual. Deməli, üçbucaq verilibdir. A, B, C üçbucağı, tərəfləri 6 və 4 kökdə 2 və o tərəflər arasında qalan bucaq 45 dərəcəli üçbucağın sahəsini soruşur. Deməli, üçbucağın tərəf və bucaq arasındakı əlaqəyə görə sahə düsturu S bərabərdir 2-də 1 AB sinus alfadır. Yəni tərəflər 6 və 4 kökdəkidir, o tərəflər arasında qalan bucağın sinusudur. Bu da bərabərdir. 2-də 1 vurulsun A 6-dır, B 4 kök altında 2-dir. Vurulsun sinus alfamızda 45 dərəcə verir. Bərabərdir. 2-də 1 vurulsun 6 vur 4 kökdə 2, vurulsun sinus 45-in də qiyməti kök altında 2 bölünsün 2-yə bərabərdir. Kökdəkinin kökdə 2 yanında 2 eləyir. 2 ilə də 2 ixtisar getdi. 6 ilə də 2 getdi 3. 3-ü də 4-ə vuranda cavabımız oldu 12. Növbəti ikinci suala baxaq, görək nə deyir. Deməli, ikinci sualda deyir ki, 2 müsbət ədədin əbubu 12, əkobu 72-dir. Bu ədədlərdən biri 24 olarsa, ikinci ədədi tapın. Deməli, belə yazırıq ki, əbub, ikinci ədədə A deyək, amma digərin veribdir 24. Əbubu 12-dir. Əkob, yenə də A 24 isə bərabərdir 72-dir. Biz bunları tərəf-tərəfə vursaq, əbobun əkoba vurulması içərilərin hasilidir. Yəni A vurulsun 24'dür. Onda sağları da vursaq 12 vurulsun 72. Burada 24 ilə 72 ixtisar getdi 3 qaldı. A da bərabərdir. 12'ni 3'ə vuranda elədi 36. Deməli ikinci ədədimiz 36'ya bərabər imiş. Növbətiyə baxaq. Üçüncü sual. Üçüncü sualda deyir ki, ABC daxildir natural ədədlər. Yəni ABC natural ədədlərdir və 4C üstə gəl 1 bölünsün 3A bərabərdir B. Olarsa aşağıdakılardan hansı mütləq doğrudur? Və B-nin məxrəcinə bir atıb çarpaz vursaq, deməli 4C üstə gəl 1 bərabərdir 3AB-yə. Deməli bu C istənilən bir ədəd ola bilər uşaqlar, amma hər hansı bir ədədi cüt ədədə vuranda yenə də cüt ədəd deyir. C-yə ixtiyari bir ədəd verə bilərik. Onsuz da 4-ə vuranda cüt eləyəcək. Amma istənilən cüt ədədin üzərinə 1 gələndə mütləq şəkildə tək ədəd verməlidir. Deməli, bu iki ifadə də tək olmalıdır, cavablar bir-birinə bərabər olsun deyə. Bu iki ifadənin də hasili o zaman tək olur ki, bunların hər ikisi tək ədədlər olanda. Məsəl üçün, bura 5 verək, burada 7 verək. 5, 7-nin 35. 35-də tək ədəd vuranda onsuz da tək ədəd eləyir. Deməli, mütləq şəkildə A da tək olmalıdır, B də tək olmalıdır. Doğru cavab A variantı olacaq. Növbətiyə baxırıq. Dördüncü sual. Dördüncü sualda deyir ki, 8 bölünsün kök altında 2 məxrəcini irrasionaldan azad edir. Kəsirin məxrəcini irrasionaldan azad etmək üçün məxrəcin qoşmasına vurmaq lazımdır. Sürət və məxrəcə. Kökdə 2-ni kökdə 2-yə vuranda 2 eləyir. Sürətdə də 8 kök altında 2. 2 ilə 8 getdi, 4 qaldı. 4-ü də kökdə 2-yə vuranda 4 kök altında 2. Doğru cavab B variantı. Növbəti 5-ci suala baxırıq. Deməli, bir şəkildə bir fabrikin illər üzrə istehsal etdiyi məhsulun miqdarı göstərilib. Şəkil yuxarıda olacaq. İstehsalın ən az olduğu illərdəki cəm, bax, ən az olduğu illərdəki cəm, ümumi istehsalın neçə faizdir? Gəlirik şəkilə. Deməli, bizə deyir ki, istehsalın ən az olduğu illərin cəmi. Baxırıq burada, görək ki, uşağa, bax, fikir verin. 2001-ci ildə istehsal olub nə qədər? Bax, 2001-ə baxsaq, 3000. 3000 ton deyək də, indi ton yazılıb orada. Sonra 2002-ci ildə istehsal olub 5000 ton. Xəttlərlə izləsəz, görəcəksiniz. 2003-cü ildə istehsal olub 4000 ton. 2004-cü ildə istehsal olub 3000 ton. Deyir ki, istehsalın ən az olduğu illərin cəmi. Ən az olduğu illər 3000 və 3000-dir, yəni 2001 və 2004-cü illər. Bunların da cəmi 3000 üstə gəl 3000, elə də 6000. Deməli, istehsalın ən az olduğu illərin cəmi 6000-dir. Deyir, ümumi istehsal deyəndə bunları 4 ildə toplamaq lazımdır. 3000, 5000, 4000, 3000. Bunu da toplayanda 6, 10, 15000. Deyir, istehsalın ən az olduğu illərin cəmi, yəni 6000, ümumi istehsalın, yəni 15000-in neçə faizdir? 2 ədədin faiz nisbətidir, birinci ədədi, ikinci ədədi bölüb 100%-ə vurmaq lazımdır.
6000'in 3 sıfırından 15000'in 3 sıfırı getdi. 6 ilə 15 3-ə getdi. 2 qaldı, 5 qaldı. 5 ilə də 100 getdi. 20 qaldı. 2 ilə 20'ye vuranda cavabımız olacaq 40%. Doğru cavab Y variantı. Növbətiyə baxaq. 6-cı sual. 6-cı sualda deyir ki, A bərabərdir. A, B, C, D və A birləşmə B bərabərdir. A, B, C, D, Y, F olarsa B çoxluğu neçə fərqli qiymət ala bilər? Demək, bunların birləşməsi A, B, C, D, Y, F-ə bərabərdir. Burada A, B, C, D burada yəni B çoxluğunda ola da bilər, olmaya da bilər. Amma mütləq şəkildə Y və F A-da olmadığına görə mütləq şəkildə B-də olmalıdır. Amma B-də ola da bilər, olmaya da bilər. Bu fərqli qiymətdən söhbət gedirsə əgər, burada 2 dənə qiymət onsuz da B-də var idi. Yəni bu Y ilə F fərqlənə bilməz. Fərqlənənləri isə A, B, C, D, F ola bilər, olmaya bilər. Burada A, B, C, D, F 4 dənə elementdir. Mən bunu yəni 4 fərqli şey, 4 dənə alt çoxluğun, A, B, C, D-nin 4 dənə alt çoxluğunu yaza bilərəm. Alt çoxluqların sayı düsturu 2 üstü n idi. Burada n 4'dür. Yəni elementin sayı 4'dür. 2 üstü 4 oldu, 16'ya bərabər. Yəni məsəl üçün deyək ki, uşaqlar, mən bura A-nın özünü yaza bilərəm. Onsuz da bax, mən bura A yazsam, A çoxluğu ilə B çoxluğunu birləşdirəndə həmin A, B, C, D, Y, F alacaqsın. Və yaxud da ki, A-nı yox, B-ni yaza bilərəm. Sonra C-ni, D-ni, boş çoxluqda bütün elementlərin alt çoxluğudur yazmaq olar. Sonra A, B-ni, A, C-ni, A, D-ni, sonra B, C, B, D-ni də yazmaq olar və s. və ilə axır. Yəni A, B, C, D orada 4 dənə element təşkil edir. Alt çoxluğunda sayı düsturu 2 üstü n-də 2 üstü 4-də 16'ya bərabər olacaq. Baxırıq növbəti sualımıza, 7-ci suala. 7-ci sualda deyir ki, aşağıdakı kəsirlərdən hansıları sonlu onluq kəsir şəklində göstərmək olar? Sonlu onluq kəsir şəklində göstərməsi mütləq şəkildə məxrəc 2 və ya 5 vuruqlarından ibarət olmalıdır. Baxırıq birincidə. Birincidə məxrəci 20-dir. 20'nin vuruqları 2 vur 2 vur 5'dir. 2 və ya 5'dən ibarət olsa bu sonludur. Və yazıram sonlu. Sonra İkinci, məxrəc 24'dür. 24 2'yə 12, 2'yə 6, 2'yə 3, 3 isə bir dəfə 3 işləri oradır. Yəni 2 və 5'dən başqa digər sadə vuruq olarsa, bu artıq sonlu deyil, dövrüdür. Sonra üçüncüdə 28. 28 sadə vuruqlarına ayırsaq 2'yə 14, 2'yə 7, 7 7 bir dəfə 7 işləri oradır. 2 və 5'dən başqa digər sadə vuruq oldu. Dördüncüdə məxrəc 32'dir. 2'yə 16, 2'yə 8, 2'yə 4, 2'yə 2, 2'də 2'yə bir dəfə. Yalnız ikilərdən ibarət oldusa, bu da sonlu olacaq. 5-cidə 36. 36 2'yə 18, 2'yə 9, 3'ə 3, 3'də 3'ə bir dəfə. 3 işləri çoxdadır. Yəni 2 və 5'dən başqa digər sadə vuruq varsa, bu artıq sonlu deyil, dövrüdür. Bunu da götürmürük. Deməli, sonlu olanlar 1 və 4 oldu. Doğru cavab C variantı. Növbəti sualımıza baxırıq. 8-ci sual. 8'də deyir, uzunluğu 24 desimetr olan parça, bir parça çəkək. Uzunluğu 24 desimetrdir. Yəni ki, ümumi uzunluq 24 desimetrdir. 2, 3, 5 nisbətində ayrılıb. Bax, onda biri olacaq 2K, digər olacaq 3K, digər olacaq 5K. Təbii ki, bu 2K, üstəgəl 3K, üstəgəl 5K-nın cəmi 24 verməlidir. Toplayanda 10K bərabərdir. 24K da bərabər 24'ü 10'a böləndə 2,4. Bizdən ortadakı hissənin uzunluğunu soruşur. Bizdə də ortadakı hissə 3K-dır. Yəni 3 vurulsun K-nın yerinə 2,4 yazsaq, cavab olacaq 7,2 desimetr. Salam, axşamınız xeyir. Növbətiyə baxırıq 9-cu suala, görək nə deyir. Deyir 20 ilə 300 arasındakı tam ədədlərin neçəsi 5'ə bölünür? Deməli, 20 ilə 300 arasında ən kiçik 5'ə bölünən və ən böyük 5'ə bölünən ədədləri tapırıq. 20'dən sonra 5'ə bölünən 25 var, 300'dən əvvəl 5'ə bölünən 295 var. Əslində, bu ədədi seçkilə ilə yazılmalıdır. Sadəcə indi bu mövzu əhatə eləmir. Ümumi sınaqdır, bəli, mövzu sınaqdır. Əhatə eləmir deyə biz başqa bir düstur da yaza bilərik. Bax, sözlə desək, sonuncu, çıx birinci, bölünsün, söhbət neçəyə bölünmədən gedirsə, yəni 5'ə bölünmədən gedir, üstə gəl 1, bərabər 295'dən 25 çıxanda 270 bölünsün 5, üstə gəl 1. 270'i 5'ə böləndə 54 edir, üzərinə 1 gələndə 55 edir.
Əslində burada ədədi silsilə ilə də yazmaq olar. Burada tutaq ki 25-dir, sonra 30, sonra 40 və s. və ilə axır sonuncu həddimiz 295-dir. Ədədi silsilədə A1 25-dir. Silsilə fərqi 5-5 artır. AN də bərabərdir 295-dir. Biz buradan sayın tapmasını yenə həmin düstura gələcək. AN bərabərdir. A1 üstəgəl n çıxılsın 1-dir. AN-in yerinə 295 yazırıq. A1 ilə 25 üstəgəl n çıxılsın 1 vurulsun 5. Yəni buradan da hesablasan n-i həmin 55 alacaqsan, fərqi yoxdur. Növbətiyə baxırıq. 10-cu suala baxırıq. A-da 10-lu kəsirlər mövzusundandır. 10. Deməli, 2-də 3 çıxılsın 1, çıxılsın 2-də 5, çıxılsın 3. Məxrəcdə də 8-də 1 üstəgəl 1, üstəgəl 1 çıxılsın 4-də 1. İstənilən formada yazmaq olar uşaqlar bunu. Mən sürəti istəyirəm bu formada yazdım. Mötərizələri açmaq istəyirəm. 2-də 3 çıxılsın 1. İkinci mötərizənin qarşısındakı mənfini mötərizənin içərisinə vursak çıxılsın 2-də 5, üstəgəl 3 olacaq. Məxrəcdə isə 8-də 1-in üstünə 1 gələndə eləyir 8-də 9, üstəgəl 1-dən 4-də 1 çıxanda eləyir 4-də 3. Bu bərabərdir. Sürətdə mənfi 1 üstünə 3 gələndə 2 eləyir. 2-də 3-dən 2-də 5 çıxanda mənfi 2-də 2 eləyir. Mənfi 2-də 2-də ilə mənfi 1-ə bərabərdir. Məxrəcdə də 8 ortaq məxrəc olsa 9 üstəgəl 8-i 4-ə bölündə 2 eləyir. 2 üçün 6. Bərabərdir. 1 sürətdə qaldı. Məxrəcdə isə 8-də 9-un üstünə 6 gələndə 15 eləyir. 8 də qalxıb sürətə vurulsa, cavabımız olacaq 15-də 8-ə bərabər. Doğru cavab C variantı. Növbəti 11-ci suala baxaq. Görək 11-ci sualda nədir? Birinci sual. Demək deyir, qonşu bucaqlardan biri digərinin 20%-ni təşkil edir. Qonşu bucaqlarının birinə alfa desək, digərdə onun 20%, yəni alfanın 20%, alfa vurulsun 20 bölünsün 100-dür. Ədədin faizidir. Hərəsindən bir sıfır atsaq, bu olacaq 0,2 alfa. Demək, digər bucağımızda 0,2 alfadır. Təbii ki, söhbət qonşu bucaqlardan gedirsə, cəm 180 olmalıdır. Yəni, alfa üstəgəl 0,2 alfa bərabər olmalıdır 180-də. Toplayanda 1,2 alfa bərabərdir 180. Alfa bərabərdir 180 bölünsün 1,2. Tam vurub, tamdan sonraki rəqəmi sayı qədər sürətə 0 əlavə eləsək, 1812-yə bölündə düşdü 150 dərəcə. Əgər bucaqlarından biri 150-dirsə, təbii ki, digəri 30 dərəcə olmalı ki, cəm 180-ə tamamlansın. Bizdən də bu bucaqları soruşur 150 və 30 C variantı. Növbəti 12-ci suala baxırıq. Faiz mövzusudur. 12. Deyir, iki növ məhsulun biri 30% xeyirlə, digəri isə 30% zərərlə satıldıqda 24 manat zərər olunur. Buna görə bu iki məhsulun arasındakı qiymət fərqi neçə manatdır? Bax, bu bizim birinci məhsulumuz, bu da ikinci məhsulumuz. Birinci məhsula x manat deyirəm, ikinci məhsula y manat deyirəm. Da y manat olsun. İndi deyir, birinci növ məhsulun biri 30% xeyirlə. Nəsiniz manat deməyə sayılır, indi. 30%, birinci məhsul 30% xeyirlə satılsa, yəni 130% 1,3 ilə olur 1,3 x. Üstəgəl, digəri isə 30% zərərlə. 100-dən 30-un çıxanda deməli qalır nə qədər? Hə, olacaq Feyzullah, sabah olacaq. 70% qalır. 70% də 0,7-dir. 0,7 y-dir. Və ümumi satışımız uşaqlar x plus y idi. Ümumi satışdan 24 manat zərər edir. Yəni bu bərabərdir. Ümumi satış çıxılsın 24 manat. Ümumi satışdan 24 manat zərər olunur. Burada 1,3 x üstəgəl 0,7 y bərabərdir. X üstəgəl y çıxılsın 24. X-i atıram sola. Eləyir 0,3 x. Sonra 0,7 y atıram sağa. Eləyir nə qədər? Bərabərdir 0,3 y çıxılsın 24. Yaxşı. Mən bunun hər tərəfini 10-a vursam ki, 10-luq kəsirdən azad olum. 10-a vuranda eləyir 3x bərabərdir 3y çıxılsın 240. Və bunun hər tərəfini 3-ə bölsək, x bərabərdir y çıxılsın 80. Və yaxud da ki, belə də yaza bilər uşaqlar. Mənfi 80-i atıram sol tərəfə, x atıram sağ tərəfə. Onda olur y çıxılsın x bərabər olur 80-ə. Bizə də deyir ki, buna görə bu iki məhsul arasındakı qiymət fərqi, fərqdə çıxma deməkdir. Qiymət fərqi olacaq nə qədər? 80. Cavab Y variantı. Növbəti 13-cü suala baxırıq.
13-cü sual. Deməli. A, C, B, Y və D. Deməli, ABY-ni verib 130 dərəcə, ACD-ni verib 50 dərəcə, bizdən CAB-ni soruşur. CAB, yəni təpədəki bucağı soruşur. Buna da bir alfa deyirik. Əslində, qayda olaraq alfanı tapmaq üçün 130-dan 50-ni çıxmalıyam, cavab eləməlidir 80. Bu heç, bundan işimiz yoxdur. Yəni, cavab 80. Digər cəhətdən, əlavə paralel düz xətt çəkməklə də bunu həll etmək olar. Mən qırmızı ilə çəkim əlavə paralel düz xətti, fikir versəz. Bir dənə də təpədən çəkirəm. 3 paralellik. İndi baxıram uşaqlar, bax bu hissəyə. Rəngləyirəm. Bu hissəyə. Bu hissədə 2 paralel düz xəttin kəsənlə əmələ gətirdiyi daxili bir təhlil bucaq var. 130-u varsa 50-si çatmır. Bu belə. Ümumi böyük hissəyə baxanda, bax 2 paralel düz xəttin AC kəsənidir. 50 dərəcəli bucağı ilə bu ikisi bir yerdə daxili bir təhlil bucağı təşkil edir. Yəni, alfa plus 50 ilə aşağıdakı 50-nin cəmi daxili bir təhlil bucaqdır, cəmi 180 olmalıdır. Onda alfa üstəgəl 100 bərabərdir 180, alfa da bərabərdir 80 dərəcə. Alfanı soruşur bizdən, o da cavab oldu 80 bərabər. Bu belə. Növbətiyə baxaq. 13, 14-cü sual. 14-cü sual. Deyir, üçbucaq ABC-də bir ABC üçbucağı çəkək. A, B, C üçbucağı. AB 8-dir, BC 7-dir və aralarındakı bucaq deyir 120 dərəcədir. Deyir, AC-nin uzunluğunu tap. Demək olar, burada iki tərəf bir bucaq verilibsə, sinuslar terimindən, kosinuslar terimindən istifadə olunacaq. Kosinuslar terimində qaydasını yazım sizin üçün. İxtiyari bir üçbucaqdır. A, B, aralarındakı bucaq alfadır və qarşısındakı tərəfi soruşursa əgər, onda x-in kvadratı bərabərdir. Tərəflərin kvadratları cəmi çıxılsın, tərəflərin hasilinin 2 misli vurulsun, onlar arasında qalan bucağın kosinusuna. İndi burada da onda olacaq x kvadratı bərabərdir. 8-in kvadratı üstəgəl 7-in kvadratı çıxılsın 2 vur 8 vur 7 kosinus 120 dərəcə. Bərabərdir. 64 üstəgəl 49 çıxılsın 2 vur 8 vur 7 kosinus 120 də çevirsək, sonra çevirmə düsturuna əsasən 120 dərəcə bərabərdir. Bunu yazaram kosinus 90 üstəgəlinsin 30 bərabərdir. 91-ci rübdə müsbət ilə keçdi 2-yə, 2-ci rübdə kosinusun işarəsi mənfidir, 90-da adı dəyişir, sinus olur 30 dərəcə. Bu da bərabər mənfi 2-də 1, çünki sinus 30 2-də 1-ə bərabərdir. Onda vurulsun, kosinus 120-nin yerinə yazıram, mənfi 2-də 1 bərabərdir. İndi 64-ün üstünə 49 yanında 13 bir yadda 113. Buradakı mənfini, mötəzənin içərisindəki mənfiyə vuranda müsbət 2 ilə 2 ixtisar getdi, 8 7-nin 56. Bunu da toplayanda 169 edir. Əgər x kvadratı 169-sa, kvadrat kök alsaq, x bərabər olacaq 13-ə. Baxırıq. Növbətiyə baxırıq. 15-ci sual. Natural ədədlər mövzusundandır, sadə sualdır. 15. Deyir ki, 76453 ədədində neçə minlik var? 1000 deyəndə 1000-in 3 dənə sıfır var. Deməli, biz sağdan 3 dənə rəqəm silsək, yerdə qalacaq 76. 16-cı suala baxırıq. 16-cı sual. 16 deyir, birinci boru boş hovuzu 12 saata. Əgər birinci boru boş hovuzu 12 saata doldurursa, aşağılar 1 saata, onun 12-dən 1 hissəsini doldurar. Sonra digəri isə 18 saata doldurursa, 1 saata onun 18-də 1 hissəsini doldurur. Və deyir ki, birlikdə deyirsə, 12-də 1 üstəgəl 18-də 1 toplayırıq. Bunu da x saata doldurar, yəni 1 saata x-də 1-in doldurar. Saatı soruşursa, deməli biz buradan x-i tapmalıyıq. 12-ni 18-də ortaq məxrəc 36-dır. 36-nı 12-yə böləndə 3 dəfə, 36-nı 18-də böləndə 2 dəfə. 3 ilə 2-ni toplayanda 5 elədir, bərabərdir x-də 1. Deməli, şala, bax, ikisi birlikdə 36-dan 5-in doldurar. Amma səndən saatı soruşursa, təbii ki, x-i tapmalısan və yaxud da ki, kəsiri tərs çevirməlisən. Buradan 5x bərabər 36 çarpacaqsaq, x də bərabər 36-nı 5-ə böləndə
7,2 olacaq. Növbəti 17-ci suala baxaq. 17. Deyir 5 rəqəmli 33A5B ədədi 55-ə tam bölünür və sonu təklə qutarır. Sonu təklə qutarır və 55-ə bölünmə əlaməti düzdür. Qaydada yoxdur, amma 55-ə bölünməni belə yaza bilərik ki, eyni zamanda 5-ə və 11-ə bölünür. Yəni 5-in 11 nə ki, o 55-dir. 5-ə və 11-ə bölünür. 11-ə bölünməni hələ ki saxlayırıq. 5-ə bölünməsi üçün sonu 0 və ya 5 ilə bitməlidir. Amma bizə şərtdə deyir ki, sonu tək rəqəmlə qutarır. Sonu 0 olsa bu cüt olar. Deməli 100% sonu 5 ilə qutarır. Yəni bizim yeni ədədimiz 33A55-dir. Bir dənə qaldı 11-ə bölünmə. 11-ə bölünmədə uşaqlar 33 də 11-ə bölünür, 55 də 11-ə bölünür. Ortada bir dənə 0 olmalı ki, 55 də rahat 11-ə bölünsün. Yəni bu formada baxın. 55 bölünsün 11. 33 sayırsaq 3 dəfə, 3 11-in 33. 0-ı gətirdik, kiçik olduğuna görə 0 dəfə 0. 5-i gətirdik, kiçik olduğuna görə 0 dəfə 0, 5. Növbəti 5-i gətirsək 5 dəfə. 3000 5 dəfə düşür. Deməli, A-nın yerində duracaq ədəd 0-a bərabər imiş. Bizdən də A-nı soruşurdu, cavab oldu 0. Bu belə. Növbəti 18-ci suala baxırıq. Həndəsənin əsas anlayışlarına aid dərsdir. Artıq burada 3 paraleldir, fərqi yoxdur. Ümumiyyətlə 3-ü də bir-birinə paraleldirsə və bunlar da kəsəni çəkilibdir. Deməli, D1 düz xətti D2-yə paraleldir, o da D3-ə paraleldir. X buranı veribdir, Y və Z. Deməli, bizdə verib Y-i 130 dərəcə. Əgər Y-i 130 veribsə, uşaqlar, onun uyğun bucaqlı 130-dur. Onda 130-un qonşusu da 50 olmalı ki, qonşu bucaqların cəmi 180 dərəcə olsun. Sonra, 130-un qarşılıqlısı da 130-dur. Onda 130 ilə Z bucağı daxili bir tərəfli bucaq olur və cəmi 180 dərəcə olması üçün Z də 50 olmalıdır. Deməli, X-imiz də 50 oldu, Z-imiz də 50 oldu. Bizdən də bunların cəmini soruşur, cəmləyəndə də 230-a bərabər olacaq. 19-cu suala baxaq, görək. A-donluq kəslərdir, ətraflı yazı tələb olunan tapşırıqlardır. Şirinova könül. 19-cu sual. Deməli, verib bizə 2-də 1 çıxılsın 3-də 2, bölünsün 2/3-də 1, vurulsun 6-da 5, bölünsün 4-də 1 çıxılsın 3-də 2. İfadəsini sadələşdirin. Bərabər. Birinci böyük mötərizəni, digər böyük mötərizəni, sonra cavabları bir-birinə vurmaq olar. Burada tənbəllik lazım deyil. Yəni, proqramı yazmaq olmaz, səhv eləmə şansın çoxdur. Birinci də 2-də 1-dən çıxaram 3-də 2-ni. 2 ilə ortaq məxrəc 6-dır. 6-nı 2-yə böləndə 3, 6-nı 3-ə böləndə 2. 2, 2-nin 4, 3-dən də 4 çıxanda -1. İkinci əməldə -6-da 1-i bölürəm. 2/3-də 1-i uşaqlar, çevirəm düzgün olmayan kəsirə. 3-də 3, 2-nin 6, üstünə 1, 7. Və kəsirlərin bölünməsində də birinci kəsir qalır, ikincini tərs çevirəm. İxtisar getdi 2, bərabər oldu -14-də 1. Bu birinci mötərizənin cavabı. Üçüncü əməldə ikinci mötərizəyə baxıram. 4-də 1 çıxılsın, 3-də 2-ni həll edirəm. 4 nöqtə ortaq məxrəc 12-dir. 12-ni 4-ə böləndə 3, 12-ni 3-ə böləndə 4. 1 3-ünüz 2, 4-ün 8. 3-dən 8 çıxanda qalır -5. Dördüncü əməldə 6-da 5-i bölürəm -12-də 5-ə. Təbii ki, mənfi tək sayda deyə mənfi keçdi qarşıya. 6-da 5 vurulsun, ikinci kəsiri tərs çevirirəm. 5-də 12. 5 ilə 5 ixtisar getdi, 6 ilə 12 ixtisar getdi, 2 qaldı. Cavab oldu -2. İkinci mötərizənin də cavabı oldu -2. Və nəhayət 5-ci sonuncu əməldə birinci mötərizədən aldığımız 14-də 1-i vururuq, ikinci mötərizədən aldığımız -2-yə. Cüt sayda mənfidir, mənfini mənfiyə müsbət edir. 2 ilə də 14 ixtisar getdi, cavab oldu 7-də 1-ə bərabər. Bu belə. Növbəti 20-ci suala baxırıq. 7-də 3 yazdım, könül. Mən də 7-də 1 tapmışam. Daha bilmirəm hansımız səhv tapmışıq. Yenə də yaxşı hesablayarsan, görəklər. Əgər mən səhv hesablasam, eyb yoxdur. Bir də təkrar yazaraq, heç nə olmaz. 20-ci suala baxırıq. Hə, səhv hesabladın, eyb yoxdur, neymiş. Bir də geri qaytarım qızım. Bax, sənin üçün geri qaytarıram. Bax, gör, harada səhv eləyibsən, səhvi düzəlt.
Hə, silə bilərəm, könül. Keçdi növbətiyə. Deməli, 20-ci suala baxırıq. 20-ci sualda deyir, Əli bir işin 1/3-ni 6 günə, Kənan isə 9/4-ünü 16 günə bitirir. İkisi birlikdə bütün işi neçə günə bitirərlər? Deməli, Əli üçün yazıram. Əli 3/1-ni əgər 6 günə yerinə yetirirsə, 3/3-ünü, yəni tam işi də, yəni biri x günə yerinə yetirir. Çarpaz vursaq, 3/1 x bərabərdir 6. Buradan çarpaz vursaq, x bərabər oldu 18. Deməli, Əli yerinə yetirir tam işi 18 günə. Əgər Əli tam işi 18 günə yerinə yetirirsə, 1 günə yerinə yetirir 18-dən 1-in. Keçirik Kənana. Kənan isə 9/4-ünü əgər 16 günə bitirirsə, tam işi, yəni 1-i x günə. Çarpaz vursaq yenə də 9/4 x bərabərdir 16. 16 ilə 4 getdi, 4 qaldı. X bərabər oldu 4-ə 9-a çarpaz vuranda 36 günə. Deməli, 1 günə 36-da 1 hissəsini bitirər. Deyir, ikisi birlikdə bütün işi neçə günə bitirirlər? Birincisi 1 günə 18/1-in görür, bitirir. Üstəgəl, ikincisi isə 36/1-in bitirir. Bərabərdir x/1. Əgər neçə gün deyirsə, biz təbii ki, x-i tapmalıyıq. 18-dən 36-ya ortaq məxrəc 36-nın özüdür. 36-nı 18-ə böləndə 2, 36-nı 36-ya böləndə 1. 2 üstəgəl 1, 3 eləyir. Bərabərdir x/1. 3 ilə 36 x-a getdi. 12 qaldı, 1 qaldı. 1-i x-a çarpaz vuranda x, 12-ni 1-ə vuranda 12. Deməli, ikisi birlikdə işi 12 günə bitirərlər. Növbətiyə baxırıq. -21-ci sual həqiqətlər mövzusuna aiddir. 21. Deməli, -3 kiçikdir x kiçikdir 3 olarsa, modulda x üstəgəl 3 çıxılsın, modulda 3 çıxılsın x, bölünsün, modulda x çıxılsın 3, üstəgəl modulda x üstəgəl 3. İfadəsini hesablayın. Demək olar, -3 ilə 3-ün arasında istənilən bir qiymət verə bilərsiniz. Çünki -3 ilə 3-ün arasında var -2, -1, 0, 1, 2. Biz tutaq ki, ortaq olaraq 0-ı götürək. Hər bir x-in yerinə 0 qoysaq, baxırıq, yoxlayırıq. Əgər modul daxili mənfi olsa, ya modul daxilinin yerini dəyişməlisə, modul daxili ifadəni, ya da ki, qarşısına mənfi atıb çıxartmalısan. İndi birinci modula baxıram, 0 üstəgəl 3 müsbət ədəddir, yerini dəyişməyə ehtiyac yoxdur. İkinciyə baxıram, 3 çıxılsın 0, 3 edir, müsbət ədəddir, yerini dəyişməyə ehtiyac yoxdur, özü kimi çıxacaq, amma qarşıdakı mənfiyə diqqət etmək şərtilə, mənfiyə vurub açacaq, -3, müsbət x. Məxrəcdə 0-dan 3 çıxanda mənfi çalınır. Modul daxili mənfi alınmasın deyə modul daxili ifadənin yerini dəyişirik. 0-ın üstünə düşəndə müsbət edir, yer dəyişməyə ehtiyac yoxdur. X üstəgəl 3 edir, bərabərdir. Sürətdə -3 ilə 3 islah getdi. Məxrəcdə isə -x ilə x islah getdi. Sürətdə qaldı x ilə x-in cəmi 2x, məxrəcdə də 3 ilə 3-ün cəmi 6. 2 ilə də 6x çıxar getdi. Cavabımız oldu x bölünsün 3-ə bərabər. 1 yox qızım. X bölünsün 3. Diqqət elə, bax, sənin üçün saxlamışam burada misalı. Bax, gör, harada səhv edibsən. Növbətiyə baxırıq. 22-ci sual. Deyir, x-in 40%, baxaq 21 yazdıq da, hə, 21 yazdıq, 22-yə bax. X-in 40%, y-in 60%-nə bərabərdir. Buna görə x, y-in neçə faizdir? Yəni, bizdə sonda soruşur ki, x ədədi, y ədədi neçə faizdir? 2 ədədin faiz nisbətidir. Deməli, x-in 40%, yəni x vurulsun 40, bölünsün 100, deyir, bərabərdir y-in 60%-nə. Y vurulsun 60, bölünsün 100. Məxrəcdən 100 ilə 100-ə ixtisar apardıq. 40 ilə 60-ı 20-yə aparsaq, 40-da 2 qaldı, 60-da 3. Yəni, 2x bərabər oldu 3y. Və bunu k-larla yazsaq, x bərabərdir 3k, y bərabərdir 2k. Və bizdən soruşur ki, x ədədi y-in neçə faizidir? Vurulsun 100%. Salam axşamı xeyr. Bərabərdir. X-in yerinə 3k yazırıq, y-in yerinə 2k vurulsun 100%. K-lar ixtisar getdi, 2 ilə 100 getdi, 50, 3-ü də 50-yə vuranda cavabımız oldu 150%. Bax belə. Növbəti. 23-cü suala baxaq.
23. Deməli deyir ki, A, B, C daxildir Z, yəni ki, tam ədədlərə, mənfi və müsbət ədədlər, kəsr ədəddən söhbət gedə bilməz burada. Deyir, olarsa və A üstəgəl 3B üstəgəl 5C bərabərdir 97. İsə B-nin ala biləcəyi ən böyük qiyməti, yəni B-nin ən böyük qiymətini soruşur. Yaxşı, burada biz 3B-ni saxlayırıq, bərabərdir 97. 5C-ni atırıq sağa çıxılsın 5C, A-nı atırıq sağa çıxılsın A. Və B bərabərdir, hər tərəfi 3-ə bölsək, 3-də 97 çıxılsın 5C, çıxılsın A. İndi B-nin ən böyücü, yəni bu kəsrin ən böyük qiymətini soruşur. Kəsr də o zaman ən böyük qiymətini alır ki, B-nin ən böyük qiymətini soruşur. B-nin yanında düşdü məxrəcə, hə. O zaman ən böyük qiymətini alır ki, sürət ən böyük olsun. Sürətin ən böyük olması. Sürətin ən böyük olması üçün burada uşaqlar, yəni burada çıxılanlar deyək də, bunlar çıxılanlar maksimum kiçik olmalıdır. Maksimum kiçik ədədlərdə deyək ki, hərəsinə 1 versək. Bax, geri qaytarıram. Hərəsinə 1 və 1 versək. Təbii ki, söhbət tam ədəddən gedir. Kəsr ədəd ola bilməz. 1 versəm, bax, 1 ver. 97 çıx 5, 92. 92-dən 1 çıxan 91 edir. 3-ə tam bölünmədi. İndi C-yə 1 vermişəm. Çünki 2 versəm artıq 5 böyüyəcək, kəsirci sürəti kiçiləcək. Bu B-cə ən böyük qiymətini almayacaq. A-nı 1 vahidə artırsam, 2 eləsəm, 97-dən 5 çıxanda, bax, bərabərdir. 97 çıxılsın 5, çıxılsın A-ya da 2 vermişəm, bölünsün 3. Artıq bu 90 eləyir, bölünsün 3, bərabər oldu 30. Deməli, B-nin ən böyük qiyməti 30-a bərabər oldu. Bax, belə. Yendirəm. Kəsr o zaman ən böyük qiymətini alır ki, sürət ən böyük olsun. Sürətdə də burada gördüyümüz indi hal-hazırki sürətdən ən böyük olması burada çıxma var deyə. Çıxmalar maksimum kiçik olmalı ki, 97-dən maksimum kiçik ədədlər çıxılsın ki, kəsr ən böyük qiymətini alsın. Növbətiyə baxırıq. 24-cü sual görək hardadır. 24 diaqramdır. Diaqramı çəkək görək elə. 24-cü sual. Nəysə, yaxşı seçmədik, eyb yoxdur. A, B. Deməli, burada da C çoxluğu veribdir. Və bunlar rənglərindir. Deməli, burada birinci başlayırıq, fərq söhbəti var burada. Birinci hansı hissə rənglənibsə, biz onu başlamalıyıq. Deməli, rənglənən hansıdır? C-də var, C ilə. Yalnız hansı hissə ağappaqdır? Bax, A ilə B-nin kəsişməsi. Yəni, C-də olan A ilə B-nin kəsişməsində olmayandır. Bu belə. 25-ci sonuncu sualımıza baxaq. Beşinci sual. Şəklimizi çəkək, görək nə deyir bizə. Deməli, B, A, C. ABC üstbucağında A iti bucaqdır. AB 8-dir, AC 15-dir və BC X olası deyir, X-in ala biləcəyi tam qiymətdir. Uşaqlar, aşağıda yenə də qayda yazıram. İxtiyari üstbucaqdır. A, B, alfa, X. Əgər alfa iti bucaq olarsa, üçbucaq bərabərsizlikdə bu. Deməli, X böyük olmalıdır. Bunların modullar fərqindən kiçik olmalıdır kök altında kvadratları cəmindən. Əgər alfa kiçik olarsa. İndi o düstura əsasən, onda X böyük olmalıdır bunların modulları fərqindən. İstər 8 çıx 15 yaz, istər 15 çıx 8 yaz, fərqi yoxdur. Modul onsuz da onu mənfiyə çevirir, müsbətə çevirəcək. 8 çıxılsın 15-dən kiçik olmalıdır. Bunların kök altında kvadratları cəmindən. Yəni 8-in kvadratı üstəgəl 15-in kvadratı. 8-dən 15 çıxanda mənfi 7 edir. Modul onu müsbətə çevirdi. Müsbət 7 kiçik X kiçikdir. 8-in kvadratı 64, 15-in kvadratı 225. Burada da 7 kiçikdir, X kiçikdir. Bunu toplayanda 289 eləyir. Bundan da 17 kök çıxır. Deməli, X 7 ilə 17-nin arasındadır. 7 ilə 17-nin arasındakı ədədlər 8, 9, 10, 11, 12, 13, 14, 15 və 16. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Cavabımız olacaq 9-a bərabər. Bu qədər.